Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Ağdam Xankəndi yolunda olan diplomatik korpusun nümayəndələri və hərbi ataşərlər Rusiya sülh məramlılarının müvəqqəti nəzarəti altındakı Azərbaycan ərazilərinə baxıblar. Bu barədə reportun əraziyə izam olmuş əməkdaşı xəbər verir. Qeyd edək ki, bu gün Azərbaycanda akkreditə olunan diplomatik korpusun nümayəndələri və hərbi ataşərləri Ağdama səfər edib. Onlar Avdamxancandı yolunda Azərbaycan Qızıl Aypara cəmiyyətinin ərzaq yüklərinin yerləşdiyi məntəqə ilə tanış olublar. 50-dən artıq ölkə və beynəlxalq təşkilatlardan 60-a yaxın şəxs, o cümlədən Türkiyə, Çin, Rusiya, Yaponiyası, İsveçrə, Polşa, Çexiya, Bolqarıstan, Rumıniya, Serbiya, Argentina, Kolumbiya, Meksika, Cənubi Koreya, İndoneziya, İsrail Birləşmiş Ərəb Əmirlikləri, El Cezayir, Qətər, İraq, İran, Əfqanistan, Liviya, Fələstin, Ukrayna, Qazaxstan, Özbəkistan, Belarus, Gürcüstan, Tacikistan və digər ölkələrin Birləşmiş Millətlər Təşkilatı, Ümumdünya Səhiyyə Təşkilatı, Türkpa və ƏS beynəlxalq təşkilatların təmsilçiləri, həbələ xarici jurnalistlər əraziyə baxış keçiriblər. Onlara Azərbaycan prezidentinin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev tərəfindən ətraflı məlumat verilib. Xatırladaq ki, avqustun 29-da Azərbaycan Qızıl Aypara cəmiyyəti Qarabağ iqtisadi rayonunda yaşayan erməniyəsillik şəxslərinin ehtiyaclarını qarşılamaq üçün ərzaq yükü təşkil edib. İlkin mərhələdə 40 ton unun Ağdamxancandı yolu ilə ünvanə çatdırılması nəzərdə tutulur. Azərbaycanın Qarabağ iqtisadi rayonundakı terrorçu separatçıların başçısı Arayq Arutyunyan istifa verib. Report on xəbərinə görə, o bu barədə sosial şəbəkə səhifəsində yazıb. A Arutyunyan 2020-ci il may ayının 21-dən terrorçu separatçılara rəhbərlik edirdi. Azərbaycanın Livandakı səfirliyinin qarşısında aksiya keçirən 50-yə yaxın erməniyəsilik şəxs səfirliyin inzibati binasının ətrafındakı hasara zərbələr endirib özlədilə gətirdiklər içərisində boya olan və partlayıcı bəlkedilmiş şişələri səfirlikdən inzibati binasına atıb bu barədə report A. xarici işlər nazirliyindən bildirilib qeyd olunub ki hücum nəticəsində səfirlik heyəti fəsarət almayıb Nazirlikdən bildirilib ki, hadisə barədə diplomatik nümayəndəliklərin mühafizəsinə cavabdeh olan quruma məlumat verilən kimi hüquq mühafizə orqanları hadisə yerinə gəlsələr də, həmin vaxt təxribatçılar ərazidən uzaqlaşmağa müvəffəq olublar. Səfirliyə qarşı törədilən bu hücumla əlaqədar cinayətkarların aşkarlanması və həbs edilməsi məqsədilə Livanın Xarici İşlər Nazirliyinə müvafiq nota təqdim edilib və aidiyyəti üzrə tədbirlər həyata keçirilir. Hazırda səfirliklərin mühafizəsi daha da gücləndirilib və törədilmiş cinayətlə bağlı araşdırma aparılır. Avqustun 31-də hökumətin iclasında çıxışı zamanı növbəti dəfə Azərbaycanın soyqırımı həyata keçirməkdə təqsirləndirən Ermənistanın baş naziri Nikol Paşinyanın heç bir əsas olmadan bu kəlməni bu qədər ucuzlaşdırması Ermənistanın məsuliyyətsiz manipulyasiya fəaliyyətinin təzahürüdür. Report xəbər verir ki, bu fikirlər Azərbaycan Xarici İşlər Nazirliyinin Ermənistanın baş naziri Nikol Paşinyanın hökumət iclasında çıxışı zamanı səsləndirdiyi iddialara dair şərhində əksini tapıb. Bildirilib ki, ehtiyac olacağı təqdirdə Erməni sakinlərinə yüklərin çatdırılması üçün Ağdam xankəndinin yolundan istifadə ilə paralel olaraq Laçın yolundan hərəkətin intensivləşməsi təklifinə qarşı çıxan ermənlərin bəzi nümayəndələrinin təfribadçı addımlarına etiraz etmək əvəzinə Azərbaycanın erməni sakinləri ad saxladığı ilə təksirləndirən baş nazirə xatırlatmaq istərdik ki, hal-hazırda Azərbaycan Qızıl Aypara cəmiyyəti tərəfindən Ağdam xankəndi istiqamətinə göndərilmiş yığ maşınları ərazidə Khan özünü keçidi gözləyir. Erməni tərəfinin əgər həqiqətən aparılan yüklərə ehtiyacları olsaydı, sülh məramlı kontingent tərəfindən yoğun bloklanmasını tələb edərək bu yüklərin əraziyə keçidinə mane olmazdılar. Erməni sakinlərinin yanaşması bir daha göstərib ki, Ermənistanın və Erməni sakinlərinin bəzi nümayəndələrinin humanitar vəziyyət ilə bağlı iddiaları siyasi manipulyasiyadan başqa bir şey deyil. Laçın yolunun birtərəfli qaydada açılması və Erməni sakinlərin qovulması planları barədə iddiaya gəldikdə bildirmək istərdik ki, hal-hazırda Erməni sakinlərin Laçın sərhəd buraxılış məntəqəsindən hər iki istiqamətdə keçidinə şərait yaradılır və Azərbaycan tərəfinin bölgədə etnik təmizləmə siyasəti həyata keçirməkdə təqsirləndirilməsi absurdur. Görünür, 30 ilə yaxın müddətdə nəinki işğal etdiyi Azərbaycan ərazilərindən, hətta 1980-ci illərin sonuna dək indiki Ermənistan ərazisində yaşayan azərbaycanlılara qarşı soyqırımı, kütləvi qırğınlar və etnik təmizləmə həyata keçirən Ermənistan tərəfi hər bir dövlətin eyni yanaşma tətbiq etdiyini və eyni anlayışa sahib olduğunu düşünür. Azərbaycanın ərazi bütövlüyünü sözdə dəstəkləyən Ermənistan baş naziri yaxşı olardı ki, Qarabağ bölgəsində yaşayan Erməni əsilli sakinlərin Azərbaycan qanunvericiliyi çərçivəsində reintegrasiya siyasətini də dəstəkləsin və Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə qarşı müdaxilələrdən çəkinsin. Ümidvarıq ki, Ermənistan tərəfi post-minaqişi dövründə bölgədə formalaşmış reallıqları düzgün qiymətləndirəcək və sülhün bərqərar olması üçün Azərbaycanla danışıqlarda konstruktiv mövqe sərgiləyəcək. Avqustun 30-u saat 22: 35 dərəcələrində Ermənistan silahlı qüvvələrinin bölmələri istisu yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlgəcər rayonunun istisu yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinə atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi ƏMƏN məlumat yayıb. Bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb, məlumatda qeyd edildi. Fransa prezidenti Emmanuel Macronun səfirlər konfransı zamanı səsləndirdiyi bölgə üzrə mövcud vəziyyətə dair yanlış təəssürat formalaştıran və Ermənistanı birtərəfli qaydada müdafiə edən qərəzli fikirləri sülh prosesinə xələl gətirir. Report xəbər verir ki, bu fikirlər Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadənin Fransa prezidenti Emmanuel Macronun səfirlər konfransında səsləndirdiyi fikirlərə dair şərhində əksini tapıb vurğulayıb ki, Fransa prezidentinin növbəti dəfə bölgədə humanitar vəziyyət barədə iddiaları əsas götürərək fikirlər səsləndirməsi bu ölkənin siyasətinin yanlış olduğunu bir daha sübut edir. Azərbaycanın qarşı 30 ilə yaxın müddətdə Ermənistan tərəfindən həyata keçirilən işğalçılıq və təcavüz əməllərini qınamayan İşqon nəticəsində 1 milyona yaxın qaçğın və məcburi köçkünün humanitar vəziyyətinə dair heç bir şərh verməyən Fransa tərəfinin indi Azərbaycanın BMT nizamnaməsinə və beynəlxalq hüququn norma və prinsiplərinə uyğun olaraq öz torpaqlarının azad edilməsi ilə nəticələnən 2020-ci il 44 günlük vətən müharibəsini qınaması eləcə də bölgədə humanitar vəziyyətlə bağlı iddialara çıxışında xüsusi vurğu etməsi anlaşılandır deyil, Hacızadə bildirib. O deyici Fransa prezidentinin leksikonunda Laçın humanitar dəhlizi kimi ifadələrə yer verməsi, bu istiqamətdə təzyiq dili ilə danışması qəbul edilməzdir və Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə hörmətsizlikdir. Laçın yolundan və sərhəd buraxılış məntəqəsindən gün ərzində onlarla erməni sakininin keçdiyi, Azərbaycan tərəfindən erməni sakinlərinə yüklərin daşınması üçün Ağdamxancənd və digər alternativ yolların ayrıldığı bütün bu səylərə baxmayaraq Bu yollardan istifadənin Ermənistan və özlərini Erməni sakinlərin nümayəndələri kimi təqdim edən şəxslər tərəfindən siyasiləşdirilməsi Fransa tərəfində yaxşı məlumdur.